اللهم صل على محمد وآل محمد. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين والعاقبة للمتقين. ثم الصلاة والسلام على سيدنا ونبينا أبي القاسم المصطفى محمد. اللهم صل على محمد وآل محمد وعلى آله الطيبين الطاهرين المنتجبين سيما بقية الله في الأراضين. أما بعد، قال السجد سجاد عليه السلام: والذنوب التي تنزل البلاء ترك الإغاثة الملهوف وترك معاونة المظلوم وتضيع الأمر بالمعروف ونهي عن المنكر. أوصيكم ونفسي بتقوى الله. Sizleri ve özümü ilahi təqvaya dəvət edirəm. Hər bir üzü bu gözəl gündə xoş gördü, hər bir üzü salamlayıram. Assalamu aleykum və rəhmətullah. Bilirsiniz, artıq mübarək Ramazan ayının ikinci cüməsidir. Yəni, bugün mübarək Ramazan ayının 9-cu günüdür. Allaha şükürlər olsun ki, Allah təbarək və teala tofiq verdi ki, bu günə kimi orucumuzu tutduq, ibadətlərimizi elədi. Allah inşallah ali dərəcədə qəbul eləsin. Allah Teala inşallah hər bir niyyətimizi xeyrə mübəddər eləsin inşallah. İnşallah Allah tövfiq versə, bu günlərim istəyirəm günah haqqında biraz söhbət eləyək. Bəzən görürsən, hədislərdə oxuyuruq və yaxud belə eşitmişik, dualarda belə deyirlər ki, mübarək Ramazan ayında şeytan zəncirlənib. Belə deyirlər də, belə eşitmişik, belə deyirlər, düzdür. Şeytan deyirlər zəncirlənib. Amma bu məcazi mənadadır. Nəinki də doğrudan da şeytanın əlin qolunu kəndirliyiblər, zəncirliyiblər, bağlayıblar. Daim mən başıma atım, yatım, keyf eləyim, şeytan məni aldada bilməyəcək. Xeyr. Bunun mənası o deməkdir ki, yəni o möminin mənəvi halı o qədər bu ayda yüksəlir ki, yəni elə olmalıdır, əslində yüksəlməlidir. Möminin mənəvi halı o qədər yüksəlir ki, yəni şeytan ona artıq nüfuz eləməyə gücə çatmır, qüdrəti çatmır. Bu mənadadır, yəni şeytan zəncirlənib, yəni artıq nüfuz eləyə bilmir. Nəinki elə şeytanı doğrudan da hansısa bir sütuna bağlayıblar, zəncirləyiblər, daim mən nə istəsəm keyfliyəm, mənə aldadan olmayacaq, yox. Yəni, müminin mənəvi halı yüksəldiyi üçün şeytan nüfuz eləyə bilmir. İnşallah ki, biz elə olmalıyıq ki, şeytan həqiqətən də bizə nüfuz eləyə bilməsin. Ona görə də bu ayda çox diqqətli olmalıyıq ki, günahlardan çəkinək, günahlardan uzaq olaq. Mənəvi aldı, mənəvi aydı. Bilirsiniz, günah çox pisdir. Yəni, bizim düşündüyümüzdən də artıq dərəcədə pisdir. Günah öz dalıcan o qədər mənfi izlər qoyur ki, insanın həyatında, insanın həyatında çox bir pis mənfi təsirləri var. İcazə versəydiniz, gözəl bir rəvayəti xidmətinizdə çatdırardıq. Çox düşündürücü bir kəlamdır və bu kəlam İmam Səccad əleyhissalamdandır. İmam Zeynül Abidin əleyhissalam, 4-cü imamımızdandır. Bu rəvayəti, bu hədisi Allah rəhmət eləsin, mərhum şeyxi Səduq, buna İbn-i Babiveyh kimi də cəmaat arasında tanınır, İbn-i Babiveyh, bəzilər İbn-i Babiveyh kimi tanıyır ki, ləqəbidir, amma şeyxi Səduq, Allah rəhmət eləsin, öz məşhur kitabında, əsərində Məanül Əxbar adlı bir kitabı var, əsəri var, orada gətirib həmən bu hədisi. Nəinki elə Məanül Əxbar, daha Şeyx Səduq. Şeyx Səduqdan başqa da, Məanül Əxbar kitabından başqa da bizim mötəbər dini ədəbiyyatlarımızda, kitablarımızda bu hədis qeyd oldu. Məsələn, Şeyx Hurru Amuli, ki Allah ona da rəhmət eləsin, qəbri də Məşəddədir. Kiçik bir zərihi də var, altda, o zirzəmədə kiçik bir zərihi də var, Şeyx Hurru Amuli, qardaşlar Bəkidə gedəndə ziyarət deyiblər. 30 ciltlik kitab yazıb, 30 ciltlik Vəsəul-i Şiyyə adlı kitab yazıb, həmən Vəsəul-i Şiyyə kitabının 16-cı cildində o da İmam Səccad əleyhissalamdan bir rəvayəti gətirib. Və bundan əlavə, mərhum Əllami Məclisi ki, 110 ciltlik Biharül Ənvar kitabının 73-cü cildində o da həmən bu hədisi, bu rəvayəti İmam Səccad əleyhissalamdan nəql eləyir.
Hədis çox uzundur. Mən istəmirəm hədisin hamısını deyəm, çünki istəsək də çatmaz. Yəqərə bunu neçə cümə hər dəfə böləyə xırda-xırda deyək. Ya da ki, elə məsələn, bir hissəsini deyim, qalan sizin öz ixtiyarınızda ki, inşallah özünüz gedəsiniz, mütaliə eləyəsiniz, adresini də dedik, ünvanlarını da dedik. İki səhifəyə yaxındır bu hədis İmam Səccad əleyhissalamdan buyurulur. Mən kiçik bir hissəsini xidməti üzərinizə eləmək istəyirəm. Həmən bu hədisi İmam Səccad əleyhissalam günahların təsirindən danışır. Bu rəvayətində, bu nəqlində günahlar hansı günah hansı təsiri qoyur? Bir-bir, bir neçə günahı sayır, orada hər birinin də təsirin deyir, mənfi təsirin deyir. Bu günah dalıcan hansı təsiri qoyur? Bu günah eləsən dalıcan hansı mənfi təsiri qoyur? Bir-bir onların hamısını deyir. Bu təsirlərin bir hissəsi maddidir və bir hissəsi də mənəvidir. Məsələn, Kumeyl duasında da oxuyuruq, Mefatihül Cinan kitabında, Şeyh Abbas Quminin Mefatihül Cinan kitabında da Kumeyl duası var. Orada da məsələn, Allahümme əğfir liyə zunubəlləti tuğayyirun ni'am. Orada da deyirlər ki, ilahi, bağışla o günahlardan ki, adamdan neymətləri geri alır. Yəni, elə günahlar var ki, onu eləməklə insandan neymətləri alır. Amma demir hansı günah. Yəni, bu günahla eləməklə Allah verdiyi neymətləri də geri alır. Burada maddi neymətdən nəzərdə tutulur ən çox. Amma bəzi günahlarımız da var ki, bəzi günahlar da var ki, Allah eləməmiş, orada mənəvi neymətlərdən gedir söhbət. Məsələn, yenə də həmən Kumeyl duasında, Həzrət Əleyhisselamın örgətdiyi, Kumeyli örgətdiyi duada, buyurulur ki, Allahümme əğfir liyə zunubəlləti təhbisu dua. İlahi, bağışla o günahlardan ki, dualarımı həbs eləyir. Yəni, mən dua eləyirəm, amma qəbul olmur, göyə qalxmır, mələklər aparmır, Allaha çatmır. Niyə? Bəzi günahlar var ki, o günahlar dualarımızın həbsinə səbəb olur. Və yaxud da ki, Allahümme əğfir liyə zunubəlləti təhtəkil əsəm. İlahi, bağışla o günahlardan ki, abrımın getməsinə səbəb olur. Belə günahlar da var ki, onları eləməklə insanın abrı gedir. Yəni, ardıcan bu təsirləri gətirir. İmam Səccad əleyhissalam bunları həmən bu hədisdə, ki, mən düzdür, Kumeyl duasında misal gətirdim, amma İmam Səccad əleyhissalam bunları bir-bir izah edir. Kumeyl duasında izahı yoxdur. Deyir, məni bağışla. Həbs olunan dualardan, məni bağışla, abrımın gedən günahlardan. Ancaq bunları izah eləmir, ancaq dua deyir, məni bağışla filan duadan, məni bağışla filan günahdan ki, məsələn, abrım getməsin, bağışla o günahlardan ki, məsələn, dualarım həbs olunmasa. Amma İmam Səccad əleyhissalam bunları bir-bir izah eləyir, açıqlayır ki, hansı günah hansıdır. Buyurur ki, əz-zunubəlləti tunzilül bəla. O günahlar ki, onları eləməklə bəla nazil olur, üçün deyir. Allah qismət eləsə, bu üç dənəni bu günlərin xidməti üzərinizə eləyəcəyik. Yenə deyirəm, bunu Kumeyl duasında da oxuyuruq. Allahümme əğfir liyə zunubəlləti tənzilül bəla. Amma orada Kumeyl duasında açıqlamır, hansı günah duanın qalxmasına mani olur. Hansı günah abrımın getməsinə səbəb olur. Hansı günah neymətləri əlimdən alır. Kumeyl duasında bunu deyilmir. İmam Səccad burada deyir. Burada buyurur. Buyurur, məsələn, duaları həbs eləyən günah 7-dir. 7 günah var ki, onları eləməklə insanın duaları qəbul olmur. 4 günah var ki, onları eləsən, abrın həyan gedər. Allah sənin abru aparar. 3 günah var ki, məsələn, indi bugün deyəcəyimiz, dalıcan bəla gətirir. Bəla. Bu barədə istəyirik danışaq inşallah. Bu rəvayəti, kamil rəvayətdir, Əbu Xalid-i Kabuli nəql eləyib. Əbu Xalid-i Kabuli kimdir? Özü Xorasanda yaşayıb, vaxtı ikən, elə ki, İmam Hüseyin əleyhissalamın şəhadət xəbəri gəlir, çatır Xorasana kimi, bilirsiniz, o vaxt indiki kimi internet, nə bilim, Facebook, indi çox modda axı, məsələn, əməliyyata girəm, dua eləyin, vurdu. Atam rəhmətə gedib, axşam namaz qılın, vəhşət namaz qılın, məsələn, hamı bildi, bütün Azərbaycan bildi, bütün dünya bildi. O vaxt elə bir şey yox idi, axı, televizordan elan eləsinlər, neynəsinlər. Eşidir ki, İmam Hüseyin əleyhissalamı şəhid eləyiblər. Dərhal yığışır, köç eləyir Mədinəyə. Xorasandan gedir Mədinəyə. Gedir İmam Səccad əleyhissalamı tapır, onunla tanış olur. İmam Səccad əleyhissalamın müridlərinə çevrilir, aşiqi olur. Və İmam Səccad əleyhissalamın bir ən yaxşı tələbələrindən birinə çevrilir. Həmən bu hədisi də Əbu Xalid-i Kabulinin dilindən İmam Səccad nəql eləyib. İndi,
Bunu da deyim, sonra keçim hansı günahlarcı ona. Bəzi bəla var, dedik, bəla nazil olur bunları eləsək, bu üç günah eləsək, bəla nazil olur. Bəzi bəlalar var ki, fərdidir, yəni mən o günahı eləyəcəm, özümə bəla nazil olacaq. Mənim özümə. Elə bəlalar da var ki, ictimaidir, mən o günahı eləməklə, biz o günahı eləməklə bizim cəmiyyətimizə bəla nazil olacaq. Bax, bunları deyəcək İmam Səccad əleyhissalam. Üç günah var ki, bəla gətirər arxası ilə. Hansı? Bir. Tərkul iğafətil məlhuf. Birinci günah ki, bütün cəmiyyətə bəla gətirər, budur ki, o cəmiyyət həqiqi ehtiyac sahibinə yardım eləməyə. Bilirsən ki, biri doğrudan da ehtiyac sahibidir. Bəzən biz deyirik, yaxşı, mənə nə gəlbi, mənim özümə yardım eləyən lazımdır. Mənim özümə kömək eləyən lazımdır. Mənim özümə, belə deyirik də, çox deyirik belə də. Mənim özümün dərdim başımdan aşır, sən Allah ged o tərəfə filan, belə sözlər deyirik. Amma bilmirik ki, bunları deməklə, bunları eləməklə, əhəmiyyətsiz yanaşmaqla, məhəl qoymamaqla cəmiyyətimizə bəla istəyirik Allahdan. Tərkul iğasa. İğasa nə deməkdir? İğasa yəni fəryad. Fəryad. Məlhuf nə deyir? Luhuf sözündəndir. Məlhuf yəni dərd görmüş qəlb. Dərd görmüş qəlb fəryad eləyə, sən də əhəmiyyət verməyəsən. İndi bu dərd görmüş qəlb fəryadı ola bilsin maddi durumu. Maddi durumla bağlıdır, borc içindədir, sıxıntısı var, evinə bir çörək ala bilmir və yaxud xəstəsi var və s. və ilaxir. Fərqi yoxdur. Hər hansı bir istəyi var bunun, çətinliyi var bunun, fəryadı var bunun, çarəsizdir. Belə deyək, bıçaq sümüyə dirənib. Bıçaq sümüyə dirənib, heç aradan gəlir yeri yoxdur, çətindir. Buyurur, belə bir adama qarşı əgər etina edilməsə, əgər belə bir adama qarşı əhəmiyyətsiz yanaşılsa, həmin cəmiyyət bəlaya duçar olar, həmin cəmiyyət, daha tək adama yox. Həmin cəmiyyət bəlaya duçar. Bir tarix danışım sizə. Bir gün bir nəfər, bir ata, həmən bu dərdli ata gəlir Peyğəmbərin yanına, əziz Peyğəmbərimizin yanına. Peyğəmbərə oğlundan şikayət eləyir. Aman o gündən ki, ata oğlundan razı olmaya. Əgər kimlərin ki, valideyni sağdır, ələl xüsus anası sağdırsa, o sağlığından istifadə eləsinlər. Valideyn və xüsusilə də ata əgər ah eləyə oğlundan, evladından, qızından, o evlad, o qız ömrü boyu xeyir tapacaq, nə bu dünyada, nə ahirətdə. Aman o gündən. Və bu təcrübə də bunu görsədir. Gəlir Peyğəmbərin yanına oğlundan şikayət edir ki, vəziyyətin çox ağırdır, bugünkü dilindən desək kritikdir. Çox ağırdır vəziyyətim. Nə elə cismim yoxdur, cüssəm yoxdur, yəni nə elə bir əmək qüvvəm yoxdur ki, gedim işləyəm, özümü dolandıram. Oğlumun varı dövləti başımdan aşır, amma mənə kömək eləmir, vəziyyət çox pisdir. Oğlumun bağları, meyvə bağları, xurma bağları, heyvandarlığı, filan məkan, amma mənə əl tutmur. Peyğəmbər çağırtdırır oğlunu. Çağırtdırır, deyir, bu nə məsələdir, atanı niyə belə eləyirsən? Və bilməlidir ki, oğul bilməlidir ki, belə atanın nəfəqəsi oğlun boynundadır. Necə öz evladı onun nəfəqəsi, xərci sənin boynundadır. Belə bir atanın, indi bir var ata özü maşallah işləyir, qazanır, eləyir, hələ səhər dərdir, o başqa məsələ. Amma biri də var ki, doğrudan da zəifdir, nə işləyə bilir, nə bir şey eləyə bilir. Belə atanın nəfəqəsi oğlun boynundadır, oğul onu saxlamalıdır. Peyğəmbər onu izah eləyir, Peyğəmbər onu başa salır və əlin atır, ona bir miqdar pul verir həmən o kişiyə. Deyir, birinci ay məndən, Peyğəmbər buyurur. Bu ayı mən eləyəcəm, gələn aydan sən başlayırsan. Gələn aydan atıva xidmət elə. Üstündən bir müddət də keçir, yenə də həmən ata gəlir, ahı nali ilə gəlir. Bu dəfə atanın ahı daha pis idi. Peyğəmbər yenə çağırtdırır oğlu ki, sən niyə belə eləyirsən? Peyğəmbərə bir-iki sözlə öz dilimizdə desək yola verir, yenə gedir, yenə öz bildiyini eləyir. Və yazırlar ki, tarixdə yazırlar ki, tarixdə gəlib ki, həmən o adam ki, bağları var idi, həmən o adam ki, heyvandarlığı var idi, pulunun sayını hesabını bilmirdi, elə bəla nazil olur ki, ona birinci heyvanlarına elə bir xəstəlik düşür ki, hamısı qırılır. Nə qədər heyvanı var idi, hamısı qırılır. Bir müddət keçir, bağlarına, xurma bağlarına bir xəstəlik gəlir, afət gəlir, hamısı quruyur, məhv olur. Bir müddət keçir, belə-belə bütün əlində oğlanlar çıxır, iflasa uğrayır, o həddə gəlir, çatır ki, əl açıb dilənir.
atanın ahı budur. Atanın ahı bax belədir. Atanı gərək razı salasan. Ana nə qədər də sənə bəddua eləsə, anadır. Amma aman o gündən ki, ata bir ah eləyə evlad əlindən. Aman o gündən. O evlad xeyir tapmayacaq nə bu dünyada, nə ahirətdə. Baxın, bizim Qur'an-ı Kerim də buyurur ki, birinci evin içi, ailən, qohumların, sonra yavaş-yavaş ətraf. Bəqərə surəsinin 177-ci ayəsinə baxın. Allah Teala orada buyurur ki, vəvil qurba, qohumlara, sonra buyurur, vəl yətəmə, ondan sonra deyir yetimlərə. Birinci qohumlar, sonra qohum kimdir? Ata, ana, bacı, qardaş, özünkülər, oğul, uşaq. Sonra vəl yətəmə, yetimlərə, sonra vəl məsəkinə, yoxsullara, sonra vəbnə səmil, yolda qalanlara, və salin, yolçulara, dilənçilərə, sonra qulların azad olmasına namaz qılanlara, zəkat verənlərə, əhdinə və bir-bir etap-etap, mərhələ-mərhələ Allah Teala bunu Bəqərə surəsinin 177-ci ayəsində sayır. Bir kitab var, Səfinətül Bihar adında. Allah rəhmət eləsin, Şeyx Abbas Uqumiyyə ki, Məfatül Cənan kitabını yazan Şeyx Abbas Uqumiyyə çox dəyərli kitabdır. Mən bilmirəm, tərcümə olunub yoxsa yox, Səfinətül Bihar. 20 ilə başa gəlib bu kitabın yazılması. Şeyx Abbas Uqumi 20 ilə yazıb bunu. Burada nələrdən yazır Şeyx Abbas Uqumi? Yəni, Həzrəti Adəm əleyhissalamdan ta öz dövrünə kimi nə qədər belə hadisələr varsa hamısını toplayıb o kitaba. Nə qədər belə hadisələr var ki, məsələn, hansı günahdan sonra hansı təsir qoyur, hansı mənfi təsir qoyur, bir-bir onları toplayıb yağıb, yığıb ora yazıb. Orada çox təsirli əhvalatlar var, tarixlər var. Mənim diqqətimi biri cəlb elədi. Danışanda, oxuyanda çox adama elə belə gəlir, amma çox diqqətimi cəlb elədi. Yazır ki, bir peyğəmbərin zamanında, peyğəmbərin adı yadımdan çıxıb, hansı peyğəmbərin dövründə idi. Ya da ki, ola bilsin, orada gətirməyib mənim yadımda dövr. Bir peyğəmbərin dövründə bir abid var idi. Abid, gecə gündüz ibadət eləyən. Bu abidə bəla gəlir, bəla nazil olur. Zamanənin peyğəmbəri Allahla münacat eləyir, Allahla söhbət eləyir. Deyir, ey yaradan Allah, ey böyük Allah, ey qudrətli Allah, ax, bu abid idi sənə gecə gündüz ibadət eləyən filan, diqqət eləyin. Gecə gündüz sənə ibadət eləyən bir adam, buna niyə bəla nazil oldu? Dedi, ey mənim peyğəmbərim, yeryüzünün hüccəti, bilirsən niyə bəla nazil elədim ona? O düzdür, abid idi, gecə gündüz ibadətlə məşğul idi, günahı yox idi, amma bir gün onun yanında, İki uşaq, uşaq ha özdə, böyük hələ böyük yox. İki uşaq bir xoruzu tutub incidirdilər, xoruz, heyvan. Onun neynirdilər? Qanatlarını yonurdular, tüklərini yonurdular. Nətəfərrişəhu, onun qanatlarını dartıb yonurdular, tüklərini yonurdular. Xoruza zülüm eləyirdilər heyvana. Və bu abiddə gəldi, baxdı, gördü, özün görməməzliyə qoydu, eşitməməzliyə vurdu. Aman o gündən ki, insan eşitməməzliyə vura, özün görməməzliyə vura. Görməməzliyə vurdu, eşitməməzliyə vurdu, başladı ibadəti ilə məşğul olmağa elə öz uşaqların yanında. Mən də ona bəla nazil elədim. Allah Teala Qur'an-ı Kerimdə, Bəqərə surəsində belə insanlara deyir ki, summun bukman umyun fəhum lə yəqilun. Belə insanlar kardılar, laldılar, kordular. Özün karlığa vurub. Özün lallığa vurub, özün körlüğa vurub. Görür, güyə görmür. Eşidir, güyə eşitməyib. Öz dərisini təmizə çıxartmaq üçün. Əşi, mənə nə deyərlər? Mən ona itiraz eləsəm, qaydar uşaqdır, mənə bir söz deyər, məsələn deyirəm. Yox, demək lazımdır. Bir, həmən orada bir əhvalat da gördüm, yenə də bir abid haqqındadır. Peyğəmbərin zamanəsində baş vermiş bir hadisədir. Deyir, abid deyir, yatdım yuxuda gördüm ki, Kövsər hovzunun kənarını deyəm, yəni cənnət deyəm. Peyğəmbər Əkrəm də yanımdadır. Amma Peyğəmbər üzün çevirdi, məni gördü, üzün çevirdi. Narahat oldum, ağladım. Ya Rəsulallah, Kövsərin yanındayam, sənin yanındayam. Niyə? Dedi, çünki sənin qonşunda bir nəfər var, Həzrəti Ələ əleyhissalama qarşı nifrəti var, kini var, küdurəti var, onu söyür, Həzrət Əlini təhqir eləyir, sən bir söz demirsən. Təhqir eləyir əliyini, sən bir söz demirsən. Deyir, ayıldım yuxudan, səhər açıldı, axtarış elədim, görüm kimdir belə bir qonşu, tapdım. Başladım yavaş-yavaş get-gəl eləməyə və bunu aradan qaldırdım, deyir. İnsan belə olmalıdır, belə olmaq lazımdır. Günah neynir? Günah dalıcan mənfi təsir gətirir. Ən pis günah da hansıdır ki, dalıcan bəla gətirir? Hansıdır bəla gətirən? Sən bir
bir nəfərin fəryadını eşidəsən, amma üzü çevirəsən ki, güya eşitmədim, güya bilmədim. Baxın, İmam Səccad əleyhissalam, İmam Səccaddan demişəm, qoy axıra kimi İmam Səccaddan deyək. İmam Zeynul Abidin əleyhissalam, mən bunu oxuyanda o qədər təsirləndim ki, İmam Səccad əleyhissalam bir fəqirə, bir yoxsula sədəqə verəndə qabbələhu, tutub onu öpərdi, qucaqlayıb öpərdi, əllərindən öpərdi və buyurardı, mərhəbən bik, sağ ol səni, mərhəba sənə, sağ ol səni. Niyə? Mərhəbən bimən təhmilə zadə iləl axirə, sağ ol ki, mənim bu dünyadan göndərdiyim azuqəni sənin vasitəndən çatır axirətə. Sağ ol ki, mənə axirət yolunda kömək eləyirsən. Baxa, dəyər verməyə bax, yoxsa biz ala bunu, sən Allah bəsdir buralardan çıx get. Utandırırıq, dalicən nələr deyirik. İmam Səccad əleyhissalamın meyvə bağı var idi, tapşırmışdı xidmətçilərinə ki, məbadə axşam vaxtı meyvələri yığasa, axşam yığmayın meyvələri, gündüz vaxtı. Niyə? Çünki buyururdu ki, nəhən nəbi ənəl xəsat filləyl, Peyğəmbər qadağan edib gecə meyvə yığmağı. Niyə axı? Çünki gündüz yığılsın ki, bəlkə ehtiyacı olan görsün, hamının günorta vaxtı, gündüz vaxtı, ayıq olan vaxtı bu iş görülsün ki, ehtiyacı olan gəlsin o meyvələrdən, o da götürsün aparsın. O da öz ruzisini aparsın. Xalqa xidmət. Gecə yox, axşam eləcək, heç kim xəbər olmasın. Deyir, bir müəllim gəldi, şagirdləri gətirmiş ki, həyətində gilas yığmağa. Gilası yığır, uşaqlara deyir ki, uşaqlar fit çala-çala yığın. Uşaqlar da başa düşmür, fit çala-çala yığırlar. Yəni ki, fit kimçi çalmırdı, müəllim başa düşür ki, o uşaq gilas yiyir. Axşam eləmək lazım deyil, deyil, gündüz vaxtı elə ginən ki, qoy hamı bəhrələnsin bu işdən, hamı bununla xalqa xidmət budur. Bəs deməli, üç günah var ki, o günahları eləsən, bəla nazil olar. Allahum məqfirli zunubə ləti tunzilül bəla, özün dalicən bəla gətirər, hansıdır? Dərdli və çarəsiz adama etinasız yanaşmaq. Etinasız yanaşarsansa, Allah da sənə bəla duyur, bəlaya düçər eləyər. Yadınıza gəlir, Əbu Həmzə Sumalidən keçən həftə bir hədis dedim. Əbu Həmzə Sumali İmam Səccad əleyhissalamın ən yaxın səhabələrindən, ən yaxın adamlarından, Quran müfəssiri idi, Quran ustadı idi. Dörd imamın zamanında yaşamışdı. İmam Səccadın, İmam Baqirin, İmam Sadiqin və bir az da İmam Kazım əleyhissalamdan. Üç şəhid atası idi. İmam Səccadın çox böyük hörməti var idi Əbu Həmzə Sumaliyə. Keçən həftə bir hədis dedim, dedimi, evdən çıxanda deyin ki, Bismillahi əmantu billah və təvəkkəltu aləllah. Hər evdən çıxanda bunu deyin. O da Əbu Həmzə Sumali İmam Səccaddan demişdi. Burada da Əbu Həmzə Sumali deyir ki, məfatihdə də duası var. Cümə günü idi söz vaxtını çəkər. Sübh əzanından, sübh namazından qayıdırdıq İmam Səccadla. Evlərinə çata-çatda xidmətçi çıxıb İmam Səccadı qarşılamağa çıxmışdı. İmam Səccad xidmətçini görən kimi dedi, baxın, ha, bugün yadınıza salıram, cümədir, ha. Dedi, bəli, ya İbn Rəsulullah, bugün cümədir, bilirəm, xatırlayıram. Deyir və bilirsən da, yəni, bugün qapını kim döysə, heç kim əli boş qayıtmamalıdır. Deyir, Əbu Həmzə Sumali deyir ki, mən özümü saxlayamadım, sual verdim. Yəni, mənim üçün belə bir sual gəldi ağlıma ki, ya İbn Rəsulullah, ləysə kulli sailin mustahəqqə, hər sail, hər belə deyək də, yolçu, üzr istəyirəm bu ifadəmə görə, yəni biz belə deyirik də, dilənçi deyirik. Hər dilənçi də doğru deyir axı. Onların yalançıları da var, fırıldaqçıları da var, yalandan gəlib pul istəyənlər də var, hər şey var, amma gəlirlər pul istəyirlər. Görün İmam Səccad əleyhissalam nə deyir? Adamın tüyləri biz durur. İmam Səccad əleyhissalam buyurur ki, düzdür, mən də bilirəm, hamısı müstəhəq deyir, hamısı haqlı deyir. Amma mən qorxuram ki, Həzrət Yaqub əleyhissalamın düçar olduğu bəlaya düçar olaram. Əbu Həmzə Sumali dedi ki, ya İbn Rəsulullah, nə hansı bəlaya düçar olmuşdu? Dedi ki, İmam Səccad əleyhissalam buyurur ki, Yaqub əleyhissalam bir gün oruç tutmuşdular öz ailəsi ilə, iftar süfrəsinə əyləşmişlər, ət yeməyə pişirmişlər. Bir saimi sail gəldi, yəni oruç tutan bir yolçu. Məstəğfurullah, bizim bütün peyğəmbərlər məsumdurlar, ha, sözümdən başqa cür çıxmasın. Onlar xəta eləməyib, onlar günah eləməyib. Tərki əvla deyirlər ona. Yəni ki, lap yaxşı olardı ki, bunu bu cür eləsin, amma eləmədi. Həzrət Yaqub əleyhissalam da buna inanmadı. Orada rəvayətdə yazıb ki, ləm yusəddiq, təsdiq eləmədi bu dilənçinin sözün, oruc tutmuş dilənçinin sözün təsdiq eləmədi.
O da başını saldı, çıxdı, getdi. Həmən gecə vəhy nazil olur Həzrəti Yaqub əleyhissalama. Əzləltə abdi, Yaqub, sən bizim bəndəmizi xar elədin, zəlil elədin. İmam Səccad əleyhissalam buyurur ki, elə həmən gecədən Həzrət Yusuf əleyhissalamın macərası başlayır. Bilirsiniz də, Yaqub əleyhissalam, İbrahim peyğəmbərin iki oğlu var idi. İsmail, İshak. İshakın da oğlu Yaqub əleyhissalam idi, Yaqubun da oğlu Həzrət Yusuf idi. Həmən gecədən İmam Səccad əleyhissalam deyir, həmən gecədən Həzrət Yusuf əleyhissalamın məcərası başladı. Həmən gecə Həzrət Yusuf əleyhissalam yuxu gördü. Qurani Kərimdə də ayəsi var. Yusuf surəsinin 4, 5, 6-cı və s. ayələri. İnni ra'aytu ahada ashara kawkaban və şəmsə vəl qəmər. Atacan, mən bu gecə yuxu gördüm ki, ulduzlar günəşə, aya səcdə eləyirlər. Həmən gündən o tarix başlayır. Həmən gecədən Həzrət Yusufun macərası başlayır. Allah o Həzrət Yaqub əleyhissalama o işinə görə oğlun aldı əlindən. 40 ilə yaxın Həzrət Yaqub əleyhissalam göz yaşı axıtdı Yusuf əleyhissalam üçün. İmam Səccad əleyhissalam deyir ki, Yaqub peyğəmbərin o işinə görə idi ki, Allah Yusufu ondan aldı, bəla göndərdi. 40 il ağladı, 40 ilə yaxın, 30 neçə il ağladı, göz yaşartdı, hətta gözü kör oldu. Baxın, Qur'an-ı Kerimdə nə buyurur? İmam buyurur ki, Qur'an-ı Kerim buyurur ki, kömək eləyə bilmirsənsə, heç olmasa təhqir eləmə. Bizdə var axı, sən halın məndən 1000 dəfə yaxşıdır. Maşallah, ağzındakı qızıl dişlər mənim maşınımdan bahadır. Belə-belə sözlər deyir. Əynündəki paltar mənim, məsələn, paltarımdan bahadır. Gəşi, ged işdə, ged, nə bilim, zəhmət çək. Niyə verməliyəm sənə? Mən özüm zülüm çəkirəm. Olmaz belə demək. Düzdür, zəhmət çəkməlidir. Əl-ayağı sağdırsa işləməlidir, onun öz işi. Amma belə demək olmaz. Qur'an-ı Kerim nə buyurur belə insanlar üçün? Bəqara surəsinin 263-cü ayəsi. Qur'an buyurur, hamını Elnur demir. Qur'an-ı Kerim buyurur ki, qavlun mərufun və məqfirətun və xayrun min sadəqətin yətbəuha əzən. Xoş bir söz və bağışlamaq daha yaxşıdır sədəqə verib dalıcan danışmaqdan. Sədəqə verib dalıcan danışacaqsansa, incidəcəksənsə onu bir-iki kəlmə ilə, ondansa xoş söz deyilə də, yaxşı söz deyilə. Vallahu qaniyyun həlim, Allah ehtiyacsızdır. Allah rəhmət eləsin, Mirzə Məhəmməd Əli Saib Təbrizi. Yerimizdə Azərbaycanlıdır, Təbrizdəndir. Deyir, çün vanim ikoni gerihi, xud geroh məşo. Qardaş, özün düyünü aça bilmirsən, heç olmasa düyün olub cəmaatın boynuna keçmə də. Sən bacarmırsan, kömək eləyə bilmirsən, eləyə bilmirsən, mani olma da. Əbru qoşa, əbru qoşadə var. Çün dəst qoşadə nisdir. Əgər imkanın yoxdur, pulun yoxdur, heç olmasa sözlə yola sal, şirin dillə yola sal da. Niyə acılıyırsan, niyə təqqir edirsən? Bəs deməli, üç günah var ki, onları eləsən, bəla nazil olar. Ehtiyaclı insanlara qarşı laqeyd olarıqsa, bəla nazil olar. Bu bir, o birisi iki dənə də tez deyim, ikinci xütbəyə başlayaq. İkinci, tərku müavənətil məzlum. Məzluma laqeyd olmaq, məzlum. Bu birinci ilə fərqlidir ha. Birincidə əsas maddi sıxıntısı var. İkincidə isə yox, zülüm. Zülmə məruz qalıb, yəni haqqı tapdalanıb. Sən də bunu görürsən, sən də bundan xəbərin var, özü qoymusan eşitməməzliyə. Baxın, bu saat dünya müsəlmanları, inşallah ikinci xütbədə buna işarə eləyəcəm. Fələstin olsun, Yəmən olsun, filan olsun. Görün, nə zülümdədilər bu saat. Biz buna gözümüzü yuma bilmərik. Gözümüzü yumsaq, o bəladan bizə də nazib olar. Niyə, əlimizə silah alaq, gedək? Yox. Dua ki, bacarırıq. Hər namazda bütün dünya müsəlmanların bir dəfə bizə Allah canını sağ eləsin. Sərvər qardaş demişdi ki, biz onlara niyə dua eləmirik? Düz də demişdi. Hər bir müsəlmanın vəzifəsidir ki, heç olmasa namazından sonra onlara dua eləsin. Bütün dünya müsəlmanlarına dua eləsin. Xüsusilə də zülmə məruz qalmış müsəlman qardaşlarımıza. Əlindən heç nə gəlmir, gəlmir. Dua ki, gəlir. Dua ki, eləməyə elə ancaq özümə dua eləyim. Bayaqlarım səhər-səhər dua oxuyanda Ramazan ayının duası əlimə keçdi. Biri var bizim gündə oxuduğumuz dua, Ya Əli Yadim, onu demirəm. Ondan başqa da bir dua var. Orada baxın, o duana baxın, Ya Əli Yadimdən qabaqdır o dua. Orada buyurur, Allahümmə əğni kullə fəqir. Kul. Yəni Allah bütün fəqirləri, yəni dua eləyəndə belə elə. Allah bütün fəqirləri qane elə.
Allah, Allahümme eşbe kulle cae. Allah bütün acıları doyuzdur. Allahümme kulle uryan. Allah bütün çılpaqları giyindir. Kulle medin, bütün borcların bu. Bütün duanın hamısında kulle sözü gəlir. Yəni bütün elə ancaq özümü dua eləmə. Özümüzü dua eləməyək ancaq. Bu iki, mən burada bəzi işarələr deləmişdim, amma bax çox getməsin deyənə onları demirəm. Və üçüncünün də adını çəkin, inşallah sizə Allaha tapışıraq, ikinci xütbəmizi eləyək. Üçüncü günah ki, bəla nazil eləyir özündən sonra, və təzi'u əmr bil məruf və nəhi anil münkər. Kimlər ki, əmr bil məruf və nəhi əz münkəri, yəni yaxşılığı dəvəti, pisliklərdən çəkindirməyi laqeyd ola, zay eləyə, Allah o ümmətin başına bəla göndərər. Onlar üçün bəla nazil eləyər. Odur ki, mənim əzizlərim, gəlin, elə eləyək ki, Allah Taala bizlərə bu bəladan uzaq eləsin. Əgər hardasa ehtiyaclı insan gördün, yoxundur bir təbəssümlə, bir psixoloji cəhət ona yardım eləginlə. Əgər gördün bir məzlum, bir insanın haqqına girirlər, orada onu müdafiə eləyə. Və əgər gördün ki, kimlər ki, əmr-i bi məruf və nəhyə münkərə zay eləyirlər, onları o işdən çəkindir ginən. İlahi, bizləri bəla götürəcək günahlardan qoru ginən. Allah sənə ant verirəm, dualarımızı həbsdən saxlayan, günahla dualarımızı Allaha çatmaqdan qoruyan günahlardan bizləri uzaq elə. İlahi, neymətlərin əlimizdən alacaq günahlardan bizləri uzaq elə. İlahi, bizləri bir-birimizlə mehriban elə. Axırı aqibətimizi xətmi bi xeyr elə. Allah İmam Zaman Ağanın zühuruna təcil qərar ver, salavat zikr eləyək. Bismillahirrahmanirrahim. İnna atayneke l-kəlsar. Salli l-rabbike vənxər. İnna şəniyəkə huvəl-abtər.